Allah rahmet eylesin. Bilmiyorum bizi. Yalçın Bey, son söz ne oldu? Yalçın Bey'in son sözü dünleri rahmete gitmeden önce, bir iki saat önce bayinsine kravatın etrafında bildiğiniz gibi Yalçın Bey'in üç oğladı var, üç oğlu var. Üç oğlunun onun etrafında görüp neçə gün o danışmırdı. Son kuvvetini, son gücünü yıktı. Rusya dedi, kako işe etse. Üç oğlunun son nefes, üç oğlunun öz etrafında görmeyi. Yani son söz ondan sonra biz danışırdık, geçtirir biz ama artık kuvvetsi yok idi bize cevap vermeye. Bəs vəsiyyəti nə idi? Vəsiyyət elədi yoxsa? Nə vəsiyyət eləyəcək? Yani nə barədə vəsiyyət? Son vəsiyyəti... Arzusu nə idi? Onun vəsiyyəti o idi ki, son mənzili yola sandı, üç oğlunun ətrafında görsün. Ki, övlətlərin yanında. Bildiniz ki, Yalçın mənim hər zaman öz oğlanlarını çox istəyirdi. Hər zaman deyir ki, mən həmişə istəmişəm ki, cavabımda ki, oğlum olsun, oğlum olsun. Üç oğlu var idi. Çox sağ ol. Onları üçün öz ətrafında görür. Son vəsiyyətlə o idi ki, ətrafında öz övlatlarını görsün. Bax, sosial şəbəkədə bir çoxları xəstəliklə bağlı bir çox şeylər yazar. Bizə maraqlıdır, hansı xəstəlikdən əziyyət çəkirdi Yalçın Bey? Mənim mədəsində problem var idi. Yəni, mən bu medisinadan biraz uzaq olan adamam. Mənim mədəsində problemlər var idi. Bir ilə yaxın Türkiyədə müalicə olundu. Prezidentimiz tərəfindən, Mehriban xan tərəfindən göndərildi Türkiyəyə, Heydər Əli Fondun dəstəyi Türkiyədə müalicə olundu və buradan mən yenirəm. Biz yorulmadan bildiricik ki, biz təşəkkürümüzü bildiririk cənab prezidentə, Mehriban xanıma, təşəkkürümüzü öz ailəmiz tərəfinə bildiririk ki, Yalçın mənim bu son illərini onlar bəxş elədilər, bu həyatı onlar verdilər. Bu il yarımı biz Yalçın mənimi gördüksə, bizim yanımızda olursa, ona biz cənab prezidentə, onun ailəsinə, Mehriban xanımı borçluyuq. Təşəkkür edirəm. Allah rəhmət eləsin.